hal-hazırda gördüyünüz kimi Naxçıvan hava limanındayıq. Dövlətimizdən xahiş edirik, artıq dərəcədə 2 gündür biz buradayıq. 170 nəfər zəv var, qalmışıq burada. Nə qocası, nə cavanı, valla fikirləşən də yoxdur, xəstəsi də var. Evinə gedmək istəyən də var, hüzür düşən də var hətta kimizdə. Yəni, gedib çıxada bilmirik. Xahiş edirik, bir tədbir görəsiniz, dövlətimizə artıq dərəcədə xahiş edirik. İçəri də bıraxmırlar hətta bizi, qadın, qoca, heç nə bilmir. Uşaq, yad, fikirləşən yoxdur. Xahiş edirik, bir tədbir görün. Şəhid ailələrimiz də var, istərində. Şəhid anası, şəhid anasını da göndərmək istəyir, o da gedmir, bizimlə qalıb. Bizi də aparıb, sahiblər bir dən meçidə ki, qalın burada. Haçansa sistemi, orada da yer yoxdur. Nə yeməyimiz var, nə içməyimiz var, nə suyumuz var. Axşam da daşın üstündə yatıblar burada, indi göndərdik, söz yox. Neçəsin, 2 nəfərin lap təzi qalmış hətta. Xahiş edirik, tədbir görəsiniz.